zəng etməyəcəm sənə. Əvvəl telefon nömrəni unudacağım. Sonra səni. Barmaqlarımın yaddaşından siləcəyəm saçlarının yumuşaqlığını. Gəlməyəcəm sizə tərəf. Bəhanə edəcəm yolların uzaqlığını. Qovacağam yaddaşımdan xırmandan sərçə qovan kimi sarı dimdik xatirələrini. Qərəzli arzular tək ürəyimdə boş qoyacam yerini. Zəng etməyəcəm sənə. Əli qoynunda qalacaq lal telefonum. Şişə gözlərdən kədərli rəqəmlər boylanacaq sənə. Kədərlə baxacaqsan sükutun hədəsinə. Hər gecə yuxlu gözlərində bir günlük ümid öləcək. Yuxuna qorxulu şübhələr töküləcək. Balıncının yarısı üşüyəcək. Zəng etməyəcəm sənə. Zəng etməyəcəm sənə. Boşaldı cibimin 2 qəpiklik yükü. Avtomat telefonların azalacaq bir nəfər sakini. İki yeri boş qalacaq arxa sıralarında kinoteatrların. Adını tapmayacaqsan arasında yeni yazdığım sətirlərin. Adını tapmayacaqsan arasında yeni yazdığım sətirlərin. Zəng etməyəcəm sənə. Bugünün də sənsiz axşamı gəldi. Evdə sən mi görəsən? Telefonun yanında mı dayanmışsan yenə sən? Səsim isidər mi otağınızı? Məndən yeni qeybətlər edib mi qonşu qızı? Boylanırsan mı yenə? Mənim gəldiyim yola. Boylanırsan mı yenə mənim gəldiyim yola? Of, yordu bəlkələr məni, yordu bəlkələr məni. Xaloğlu, xaloğlu bəlkə cibində 2 qəpiyin ola. Bir yerə zəng eləyəcəm, bir yerə zəng eləyəcəm. Zəng eləyəcəm.